Var olduğumu düşünmək tez-tez tercih elədiyim intihar yöntəmim Ağlamıram, baxmaqdan axmaqlı edir imtina göstərim Mən atlanmağa bir bina göstərin Ya da marifləndirə biləcək bir kitab göndərin Onu yandırın misinim Soyuqqanlı olmaq üşüdür Tanrı daxil heç kim məndən intifat göstəmir Var olduğumu düşünmək tez-tez tercih elədiyim intihar yöntəmim Ağlamıram, baxmaqdan axmaqla edir imtina göstərim Mən atlanmağa bir bina göstərin Ya da marifləndirə biləcək bir kitab göndərin Onu yandırın misinim Soyuqqanlı olmaq üşüdür Tanrı daxil heç kim məndən iltifat gözləmir Çatmır göylərə səsimiz nəsiyyəti ilə bölmüşü Göy qurşağının nə olduğunu Aqqara TV-lərdən öyrənən nəsilin Güneşi görə bilmirik başımızın üstünü göydərənlər kəsib Amma istəyirlər güllər pöhrələnsin Hər daim mənim buynuzum uzanır Siz Pinokyosuz burnumuz uzanır Çəkilən bir paket duyğusuzluq sarıb O da uydurub uzadır Anlayırsan ki əyyət bildikləri bir kimsə götündən uydurub qısası Mənə dəymə Qoy öz bataqlığımda eşələnim Çatsın öz adamlığımla keşəlim Qalxsın göz qapaqlarımda meşələri Dənizləri, çayları, dağları görüm tanıyım Mənə dəymə Qoy öz bataqlığımda eşələnim Çatsın öz adamlığımla keşəlim Qalxsın göz qapaqlarımda meşələri Dənizləri, çayları, dağları görüm tanıyım Xoşbəxtliyin ibadət sayıldığı ölkədə kafirəm mən örgədən dahilər yarı döngədə anidən qoyub qaçıb Köhnələr ölməyə tabələr, rəyat təcrübələrini sıfıra bölməyə tabələr Problem məqsədsiz sabahlara açılan bu rutinə heç cür alışmamağımızdır Bizdən tələb olunan marağı itirməsinlər deyə izləyən uşaqlara bu filmin sonu haqda heç də danışmamağımızdır İnsan öz irqinin öləcəyini bildiyi an keçirdiyi şoku nəticəsi cənnəti yaradıb ki qoy qaçsın burdan əlaçsız qullar Qoy qaçsın burdan əlaçsız qullar